Salam dəyərli izləyicilər, kanalımıza xoş gəlmisiniz. Bugünkü videomuzda plastik qutulardan miniatür qablar hazırlayacağım. Səbətlərdə və suvenirlərdə istifadə edə bilərsiniz. Qab şampunu qutusunun qapağından istifadə edəcəm. Və belə dərman qutusu var, onun üzərinə yapışdıracağım. Yapıştırandan sonra biraz da yan tərəflere klei vurdum. Artık kalan kleyi masalkayla sileceğim. Elimi yandırmasın diye. Qub koymak için mende belə məftil var. Uzunluğu 4 cm kestim. Yan tərəflərdən yarım santimetr büksəz kifayət eləyir. Mən 2 ədəd eyni formalı belə su qabı hazırladım. Adi sprey boya ilə boyayacağım. Gümüşü rəngdə. Sprey boyanı inşaat materialları satılan yerdən asanlıqla tapa bilərsiniz. Gümüşü və yaxud da metalik rəngdəyin almaq istəsəniz. İndi isə balaca vedrə hazırlayacağım. Biri vatman kağızdır vərəqin, biri digəri isə nisbətən qalın kardondur. Qalın olanı atlıq üçün istifadə edəcəm. Vatman kağızı isə yan tərəflərə yapışdıracağım. Əvvəlcə kağızı bu formada rolon eləyib, daha sonra yuxarı hissəsinə biraz enli götürmək istəyirəm. Çünki bildiyimiz kimi vedrənin alt hissəsi nisbətən dar olur. Yapışdırmamışdan qabaq bir də yoxladım ki, altlıq hissəyə uyğundur. Daha sonra artıq qalan hissəni kəsəcəm. İndi isə vedrənin alt və üst hissələrini tam düz şəkildə kəsəcəm. Bu formada kəsəndən sonra qulpu keçirtmək üçün yan tərəflərə də kağız kəsəcəm. Yuxarı hissəsi oval, aşağı hissəsi düz. Bu formada kağız kəsdim. 2 ədəd eyni ölçülü kağız kəsəcəm. Məndə dəlik açmaq üçün aparat var. Onunla kəsəcəm. Amma sizdə yoxdursa, iynə ilə də deşib qulpu keçirdə bilərsiniz. Vedrənin hündürlüyü 4 cm oldu. Qeyd eləməyi unutmuşdum mən. İndi isə vedrənin kənar hissəsinə belə ip yapışdıracağım. İstənilən forma ipdən istifadə edə bilərsiniz. Çünki bunu sadəcə olaraq forma üçün yapışdıracağım. Bəzi vedrələrdə belə ağız hissədən 1-2 cm aşağıdan bu formada çıxıntı olur. İndi isə vedrəmiz üçün simlə qulp hazırlayacağım. Bu yumşaq simlər çox istifadə olunur. Yəni 1-2 metr alsanız çox miniatür hazırlaya bilərsiniz və yaxud da başqa suvenirlərdə istifadə edə bilərsiniz. Qulpun kənar hissələrini 1 cm bu formada əydim. İndi isə boyayacağım. İstəsəniz qulpu keçirdib boya bilərsiniz və yaxud da ayrı-ayrı boyayıb daha sonra keçirdə bilərsiniz. İndi isə plastik qablardan hazırlayacağım vedrəni başqa modeldə. Bu plastik qabı dərman siroplarının üzərində ölçü üçün qoyurlar. Kənarında milliqram ölçü var.
Mən qulpu keçirtmək üçün yenə eyni formada kağız kəsib orta hissəsini yenə dəlik açacağım və yenə eyni formada qulp hazırlayacağım. Onu da deyim ki, altlıq hissəyə mən skoç yapışdırdım. İstənilən altlıqdan və yaxud da hər hansı bir qapaqdan istifadə edə bilərsiniz. Yenə eyni formada rəngləyəcəm. Mən rəngləyəndən sonra qulpu keçirdim. Kənar hissələri bu formada büktüm. İndi isə miniatür qazan hazırlayacağım. Bunun üçün 2 ədəd butulka qapağı lazım olacaq. Və belə pərdə kənarlıqlarının altlığı olur. Ondan qazanın qapağı üçün istifadə edəcəm. Əvvəlcə qapaqları alt-alta yapışdıracağım. Dəyərli izləyicilər, istəsəniz başqa qablardan, qutulardan və yaxud da plastik qapaqlardan istifadə edib müxtəlif miniatürlər hazırlaya bilərsiniz. Mən sizə bir neçəsini göstərəcəm ki, sizin üçün fikir olsun. Özünüz də başqa suvenirlər hazırlaya bilərsiniz. Kənar hissəyə belə ip yapışdıracağım. Qazanla qapaq hissənin arasında çıxıntı olur o formanı vermək üçün. İlk modeldə olduğu kimi, yenə eyni qaydada simdən 2 cm kəsib qulp hazırlayacağım. Kənar hissələrdən yarım cm bu formada büksəz kifayət eləyir. Son olarak qapağa tutacaq da qoyandan sonra boyayacağım qazanımızı. Belə spirt qutularından su qabları hazırlaya bilərsiniz. Bizdə bəzən su bitonu da deyirlər. Qapaq hissəni kəsib götürəcəm. Biraz sərt olduğu üçün mən belə aboy kəsənlə kəsdim. Daha sonra sərgiyə salacağım ki, ağız hissə düz formada olsun. Orta hissəni 3-4 cm qalacaq şəkildə kəsib altlıq kimi istifadə edəcəm. Yəni su qabının hündürlüyü 4 cm olsa kifayət edir. Altlıq hissəni isə 1 cm, yarım cm qalacaq şəkildə kəsib su qabının altına yapışdıracağım. Calaq hissəni itirmək üçün mən adi atlas lentlərdən istifadə edəcəm. Həm calaq hissənin izini itirəcək, eyni zamanda su qabı formasını da verməyə kömək edir. Yəni, su qablarında, belə deyim, qabın aşağı hissəsində bəzən kant olur və yaxud çıxıntı olur atlıq hissə formasını vermək üçün. Qulp üçün 5 cm sim kəsdim. Hər iki qulpunu yapışdırandan sonra su qabımızı yenə metalik spreylə boyayacağım.
Mən video göstərmək rahat olsun deyə əlimdə boyadım. Amma siz çalışın kardon üzərində boyayın. O zaman daha rahat olur. İndi isə biraz da kiçik su qabı hazırlayacağım. Bunun üçün belə göz damlası qabları var. Mən o qabdan istifadə edib daha kiçik miniatür hazırlayacağım. Yenə başlıq hissəsini kəsib götürdüm. Qub üçün 2 cm resim kəsdim. Hər tərəfdən 2-3 mm büksəz kifayət eləyir. Qulpları yapışdırandan sonra eyni simdən istifadə edib ağız hissə üçün də çıxıntı formasını vermək üçün sim kəsəcəm. Bunun üçün təxmini ölçü alıb, əlimlə dairə formasını verəcəm. Artıq olsa, daha sonradan kəsəcəm. Balaca su qabım da tam hazırdır. Yine eyni qaydada boyayacağım. Su qabımızın əsas hissəsi belə plastik qutu var. Onun altlığından kəsib götürəcəm. Qab şampununun qutusudur bu plastik qab. Qapaq hissəsi üçün isə yenə plastik qutunun özündən oval kəsəcəm. Mən qapağı bütün qabın ağzı ölçüsündə deyil, yarımçıq qoyacağım. Belə su qablarında, çünki qapaq yarıya qədər olur. Bu formada ölçüsünü dəqiqləşdirəndən sonra yapışdıracağım və ağız hissədən qapağı yenə yarım dairə formasında kəsdim. Bu su qabını 2 ədəd tutacaq hazırlayacağım. Yenə plastik qutudan istifadə edəcəm. Mən qulpu qutunun yan tərəfindən kəsib götürəcəm. Naxışsız bizə düz plastik lazımdır. Eni 1 cm. Uzunluğunu 12-14 cm götürə bilərsiniz. Kəsməmişdən öncə qabın üzərində belə yoxlayacağım. Daha sonra yapışdıracağım. Hər tərəfdən yarım cm kəsdim. Daha sonra isə ikinci qulpu yapışdıracağım. İndi isə su qabının ön hissəsini hazırlayacağım. Bunun üçün məndə belə havalıq var. Plastik qaplarda istifadə olunur. Aşağı hissələrə dəlik açıb belə havalıq yapışdırırlar. Və belə adi qələm lazım olacaq bizə.
Mən havalığın altına belə kardon yapışdıracam. Ona görə ki, su qabının ön hissəsinə boru yapışdıracam. Adi kağızdan hazırlayacağım. O borunun daha rahat yapışabilməsi üçün havalığın alt hissəsinə dairəvi kardon yapışdırdım öz ölçüsündə. Mən borunu 11 cm götürdüm enin. Hər ehtimala qarşı uzun hazırlayacağım. Daha sonra kəsmək mümkündür. Borunun tam belə dairə formada qalması üçün kağızı biraz uzun götürdüm ki, belə bükdükdə daha sərt olsun. Borunu su qabına yapışdırmaq üçün ağız hissəsini biraz maili kəstim. Yapışdırmamışdan öncə belə ölçdüm, gördüm çox uzundur, biraz da kəstim. Mən bu hissə üçün qələmdən istifadə elədim, içinin pastasını götürdüm, istifadə eləmədiyim hissəsini kəstim. İstəsəniz, kiçik borunu da kağızdan hazırlaya bilərsiniz və yaxud da ki, qulaq çöpündən də hazırlaya bilərsiniz. Son olaraq, boru hissə ilə ağızlıq hissə arasında ip yapışdıracağım. Bu ip boru ilə ağızlığı bir-birinə daha yaxşı yapışdırmaq üçündür. Minyatür su qabımız hazırdır. Sprey boya ilə rəngləyəcəm. Mən su qabının üzərini işlədiyim əlcə ilə bu formada çopur elədim. İstəmədim ki, hamar olsun. Su qabına işlənmiş görüntüsünü vermək istədim. Bizi izlədiyiniz üçün hər birinizə təşəkkürlər. Sağ olun, növbəti videolarda görüşənə dək.